Cinsi infeksiyalar nəticə itibarilə sonsuzluğa səbəb ola bilərmi? Sidi ifrazı problemləri, bel ağrısı, prostat vəzi xəstəliklərindən xəbər verərmi? Bütün bunlara Andromed Tibb Mərkəzindən dəyərli androloq Mirzə Cəfərquliyev aydınlıq yetirəcək. Bu dəfəki verilişimizdə androloji problemlər, yəni prostatitlər, prostatın adenoması, erektil disfunksiyada virusların və zöhrəvi xəstəliklərin, yəni cinsi yolundan keçən xəstəliklərin rolundan bəhs edəcəyik. Hamınızı ölkənin ən rahat ailə sağlamlıq proqramında gözləyirik. Səhətinizlə bağlı suallarınıza bizimlə cavab tapın.